siz usta olarak. Ben usta. Ha, sonra mı? Nasıl fikirli şirkette de? Şems firması. Harda yenişi. Şems firması bilmiyorum. Bakı'da işlemişsin, rayonda mı? Rayonda da işlemişsin. Ben işlemişim. Terter, Alcabedi, Beyliga, Berderade, Gözden Arayi. Muharbeden dağılmış evlerde. Bir, şehit ailelerini ve gazilere çıkan evlerde. İbrahim Uçar'ı burada. Şehit ailelerine, veteranlara ev dikmişik, sevine sevine. Pulumuzu vermirlər axırda. İlişib biraz pulumuz qalıb, vermirlər. Nə səbəb göstərib vermirlər? Hələ dedilər, verəcük, hələ belə də qaldı. Hansı tikin şirkətlərindən işləyirsiniz? Biz ustayıq. Gəlmişik haqqımızı, zəhmət çəkmişik, işləmişik. Pulumuz istəyirik, başqa heç nə. Sadəcə Şəms MMC-dir? Nə bilmən, bilmərəm. Orası o dərinliyi bilmirəm. Mən ustayam, fəhlə. Fəhlə kimi də pulumu tələb edir. Siz necə harda olub bu? Harda işləmişsiniz? Hə? Hardadır? Həmin işlədiyiniz yer. Bərdə, Tərtər, Beyləqan Ağcabədi. Orduqayın 4-də. Qazilə şəhidlər üçün. Bəli, veteranlarımız üçün dövlətimiz sağ olsun ev tikir. Neçənci ildə? Bu illəri tikir. Hə, müharibədən qabaq başlamışıq, müharibədən sonra. Elə bir bizə 33 min pır ayırıblar, biz də pır arablanmış, istilər də hamısı bizləndir. Sizin adı Mehdiyə varisidir. Gülü yemişdi. Mən özüm bulam. Üstündə pır arab olmuşam. Bizə 33 min pır ayırıblar. Müharibə düşdüyünə görə hər şey 42 gün ora girənmədi, 44 gün. Orada dağındı, ora, bura. Məbləğ çatmadı. Bir dəqiqə biz də bunların hamısına borclu qalmışıq. Ustalara, fəhlələrə, hamısına borclu qalmışıq. Orada da ki, mağazinlərə, beton zavoda borclu qalmışıq. Yəni 33 minlə bu... 90 min ayrılıbmış. Yəqin ki, evlərin birinin miqdarı harcısı eləncə gəlib çıxır. 90 minə, 80 minə gəlib çıxır. Sadəcə olaraq bunlar 33 min ayrıblar. 5 şirkət olub, 4-ünə 36 minlən ayrıblar. Bizə laf başı 33 minlən. Bir də müharibə zonası bizim zonada olub. Bir də müharibə, yəni biz tikdiyimiz yerlərdə olub. İndi bizə kömək eləmirlər, biz özümüzə batımcı edirik. Ustaların pulunu verək, mağazinçilərin pulunu verək. Yəni, bu belədir bu əziyyət. Buna görə gəlmişik. Gülü yemiş, bir səhvələyir. Kimə də deyirsiniz, deyirlərdir, daha ara deyirsiniz, deyirsiniz, düzlük deyirsiniz, kimə yaxınlaşırıq, o çıxı gedirik, qəbul eləmirlər, baxmırlar, maraqlanmırlar, heç. Bəs evlər tamamlanıb, tikilməyib? Evlər tam tikilməyib, ümumilikdə bir 15-20 yaxın, 4 ayında o 80 evdən, 15-20-yə yaxın evlərdə qısa yan işlərimiz qalıbdı, o da maddiyyat tələb eləyir, yoxumuz eləyə bilmir. Siz özü bir təqdim edin, siz ümumiyyət ki, orada nə işləyirsiniz? Mən iş icraçısıyam, Mahmud Obanar, bəli. 4 ayında işləmişik, Tərtər, Beyləqan, Ağcabədi. Buna baxmayaraq, xanım, müharibədən sonra materialın qiyməti qalxıb. Biz borclananda da məlumat vermişik, məlumatlar olub, xəbərlər olub. Bizə dedilər, sizə kömək olacaq, dəstək olacaq. Amma işin sonuna qədər də, yəni ayırdıqları pulun qəpiyinə qədər biz ora xərcləmişik. İşləmişik, amma onların verdiyi pul bizim işi ödəmir. Biz onlara müraciət eləmişik ki, sizin verdiyiniz pulu ödəmir. Bax, mağazinlərə borcumuz var, ustalara borcumuz var. Dedilər, işləyin, sizə dəstək olacaq, kömək olacaq, amma heç bir şey eləmədi. No pulu sizə əmək və sosial... Şəms şirkəti ilə işləmişik biz, əmək və əhalinin sosial müdafiəsi. Amma buna baxmayaraq Şəms şirkəti bizi qəbul eləmir, qarşılamır, dərdimizlə maraqlanmır, heç bir kömək eləmir, deyirlər ki, sizə heç nə eləyə bilmərik. Özü təqdim edir. Mahmud Obana. Şəxslərin evləri qalıb, ustaların pulları qalıb hamısı. İkinci materiallarını? İkinci materiallar da, ikinci dəfə çatdırılmaqda, yəni siz götürürdünüz? Bəli, bəli. Onlar da göndərirlər, biz də çatışmayalım, biz də alırdıq. Evlər öz vəsaitizdən eləyəm, biz sizə yanı kağıtda verəcək. Siz ümumiyyətlə bu Şəms şirkətinə harda qalıb, harda görmüşsünüz? Şəms şirkətinə... Necə olub sizin qabrə balansı olaraq? Elə bir ki, biz bizə müraciət elədilər, biz elə bir ki, götürüyoruz. Sonra qayıb elətərdik, necəsə, Şəms şirkəti özlənmə şirkətidir, yaradıblar özləri hallarında. Və bizə deyirlər ki, Şəms şirkətinə qeyd almışıq sizi, orada işləyəsiniz, yəni, eləmsə. Şəms şirkətinin özü fəaliyyəti nədir? Nə işlə məşğuldur? İkinti ilə məşğuldur. İkinti ilə məşğuldur. Siz sadəcə olaraq icraçılar kimi. Bəli, bəli. Adınızı, soyadınızı deyin. Quliyev Rustam Səbranov. Siz fəhlə kimi çalışmısınız? Bu da ki, bəli. Çox evlər, bir qardaş əslində biz işləmişik. Mənim özüm bir qadam var, alacağımız var. 20 min puldan 7 min pul almışıq, onun üçün alacağım qalır, ala bilmirik. Sizin işiniz nədir? Mən maliyyə işləyirəm, ustakın fəaliyyət göstəririk.
Biz söz bizim. Size ne gidiyor bu şimdi? Mənə hər də 13-ə yaxın qaldırlar ala bilər. Neçə ayda almışsınız? 4 aydır, 5 ayda ala bilmişdim. Ondan əvvəl bəli alırdı. İş axır-axıra çatdı, gözlüyüm verəcəyi, işıqlarım verəcəyi, iki dəfə tutardı. Neçə aydır bu şirkət adı altında, yəni ümumiyyətlə siz işləmişsiniz həmin evdə? Biz sentyabr ayında işləmişik. Avqust ayından başlayıb, bəli, sentyabr ayında işləmişik. May ayına kimi işləmişik, ondan sonra... Mayda dayandırılır bir iş. Evet. Özünüzü təqdim edin. Almasov namı. Her şey kaptırsız bildiğiniz için bahalaştı her şey. Yani o maddeye çatmadı da yani maddeye yani özümüzden de bu kadar demişik. Yani da ustalara borçluyuz. Yani onun milli de 200 bin kuruldu. Siz ne işlediniz orada? Özünüz ne işlediniz? İş icrası. Beylaganda böyle. At familiyası değil. Kulyevus Masabranova. Yani şehit ailelerden düşürürler bizim üstümüzdeki biz sizi siz Beylaganda işlediniz. Beyle onlar da şikayet ediyorlar. Şikayetlerine bakılan yok ya. Yani. Siparişi hansı dövlet kurumu verir bunlara? Şahsen ya size. Bu nazır değil mi? Asad. İsmail Bey. Ahalinin sosyalına beri verirsin. Geçirsiniz galiba. Yürüyle inşallah. Bırak sana geçirsiniz galiba. Siz ne işle meşgul ben orada avoşu görmüşüm. Malyarka, Alisman, Kol, böyle şeyler. Yani usta kim işlemişsiniz? Neçə ayda orada işleyirdiniz? Arası 6 ay işlemişim. Müqaviləniz var idi? Xeyr, müqaviləsiz. Müqaviləsiz işləyirdiniz? Bəli, bəli. Hansı şirkətdə? Ustalara harada müqavilə verirlər? Bəli. Şəms şirkəti ilə. Şəms MMC. Kanal hazırda gəlmişik bizdə. Siz amma Şəms şirkətinin heç bir maliyyəsini görmədiniz. Sadəcə olaraq icraçılar işləmişsiniz. Bəli, icraçılar. Bu icraçılar nə deyirlər? Bəli. Nə deyirlər verməmək? Vallahi deyirlər pul keçməyib. 3 aydır, yəni get-gəl. Yer yoxdur. Yəni tək mənə deyil, bir neçə şəxslərə, tikinti materiallarına, hər yerə bu beton zavoda, hər yerə borclar var. Yəni mən siz kimdən görüş tələb edirsiniz? Biz vallahi ustayam. Mən orada bir çox sağ ol. İsmail Bey, Nazim əməkdaşı olduğunu hardan bilirsiniz yalnız? Bəli. Hardan bilirsiniz ki, həm də Nazirliyin əməkdaşı? Vallahi biz elə təqdim edin, bəli. Hə, sizə o cür. Bəli, bəli. Onların müqavilələrini görmüşsünüz, hazırın yazılı şəkildəki həyətlər Şəms şirkətidir. Bəli, bəli. İndi siz bura gəlməkdə kimlə görüşmək istəyirsiniz? Yerə deyəcəksə, qəbuləsinlər Nazirliyə, biz də sözümüzü deyək, görə əgər düzgündürsə, o zaman var ki, bizi araşdırsınlar, bəli. Şəms şirkəti sizlə müqavilə bağlayıb, mühürlü insanlar. Bəli, bağlayıb, bəli. Atlarımız da var idi orada. Hamısını eşitdi, vergilər verildi, yəni ayrılmışdı hamısına. Sonuncu dəfə nə vaxt əlaqə saxlamışsınız? Nə deyiblər bunlar? Elə biz gündə dünənin sabahı hər şey var. Hətta indi telefonlarımıza cavab vermirlər. Ödənişlər hansı şəkildə edilib sizə? Nağd verilib yoxsa kartdan ya nə bilim hesaba? Yox, nağd verilib. Adı, oranın rəhbərinin adı var mı? Yəni mafsiyal da göndərildi. Yəni, Şəms şirkətinin rəhbərinin adı var mı? Özü deyə bilərsiniz? Adı yandan bir şey verir, İsmail Bey. Deyim de, soyadı yoktu. Ne işliyor İsmail Bey? Gördüm ben. Şirket rehberidir. Bəli, bəli. Siz icraçısınız, ha? Bəli, bəli. Burada kimle görüşmek istiyorsunuz? Bugün görevden burada kurumlandım. Bəli, bəli, bəli. Hansı kurumlandı? Görevden inşallah, görevden kimlere denir. Bəli, bəli. Görüşmek üzere.